Bura Binəqədidir. Yağış 15-20 dəqiqədir başlayıb. Yəni aramsız yağan yağış deyil. 15-20 dəqiqəyə Binəqədidə, yəni vəziyyət budur. Görürsünüz, kanalizasiya sisteminin üstündən bu maşınlar keçir. Bu kanalizasiya suyu apara bilmir. Görürsünüz, dolub daşır. Tuneldə iki nəfər dünyasını dəyişdi, yağış suyundan boğulub. Bu yəni ancaq Azərbaycanda ola bilər. Hər kəs yazdı ki, bu onların səhlənkarlığı ucbatından olub. Burada heç kimin günahı yoxdur. Var. Burada bütün hər kəsin günahı var. Nəyə görə? Bu yolu çəkənindən tutmuş kanalizasiya sistemini quraşdırana qədər. Burada siz Allahı günahlandıra bilməlisiniz ki, yağışı bu qədər yağdırdı və yaxud da nəyisə. Çay yoxdur, göl yoxdur, dəniz yoxdur ki, daşqın olub, tsunami olub, nəsə olub. Fakt 10-15 dəqiqəyə yağan yağışı da Binəqədinin halı budur. Gördüyünüz kimi də vəziyyət var belə. 15 dəqiqə. 1 saat yağsın, buralar göl olacaq. Tamam, istəyir.